Argentina'nın Azərbaycandakı səfirliyi tərəfindən Bakıda Argentina Night, Tango, Malbec and Art adlı tədbir keçirilib. Tədbiri salamlama nitqi ilə açan Argentina'nın Bakıdakı səfiri xanım Maria Angeles Bellucci bu bayramı Argentinalılarla bölüşməyə gələn gecənin bütün qonaqlarına təşəkkürünü bildirib. O qeyd edib ki, tədbir bu ölkənin iki gözəl komponentinə, Malbec və Tango'ya həsr olunub. Argentina'da en çok becerilen üzüm növü olan Malbec'den alınan şarabın ülkede bu sektörde flagman olduğunu, yüksek keyfiyeti sayesinde ihracda liderliği saxladığını dikkate çatdırıb. Xanım səfir Argentina xalqının ehtirasını mükemmel əks etdirən ve həzin sözleri, melodiyaları ile məşhur tangonun xalqlarımızı bir-birinə daha da yaxınlaşdırmağa kömək etdiyini bildirib. Xanım Maria Angeles Bellucci tədbirin tərəfdaşları olan Landmark, Luxury Wines ve Cənab Əziz Qasımova təşəkkürünü bildirib. Tədbir çərçivəsində Argentinaya həsr olunmuş sərginin təşkilinə görə səfir Maria Angeles Bellucci Beynəlxalq Galeriyanın direktoru Elnurə İskəndərovaya və təşkilatçı Aygün Əzizovaya minnətdarlıq ifadə edərək onlara səfirliyin xüsusi diplomlarını təqdim edib. I want to thank Elnura İskəndərova and Aygün Əzizova. Çıxış edən Beynəlxalq Galeriyanın direktoru Elnurə İskəndərova tədbir çərçivəsində Azərbaycanlı rəssamların Argentina mövzusunda hazırladıkları rəsm əsərlərinin maraqla qarşılandığını diqqətə çatdırdı. İlk öncə xanım səfir sizi və bütün dəyərli qonaqlarımızı salamlayıram. Rəssamlarımızı bu uğurlu gün gözəl sərgi münasibətilə təbrik edirəm. Qeyd etmək istəyirəm ki, bu sərgi iki dost xalq arasında nəvəli əlaqələrin inkişafına Beynəlxalq Galeriyada bu gözəl layihəni ərsəyə gətirdiyi üçün Argentina Azərbaycandakı səfirinə bir daha təşəkkür edir və hər birimizə gələcək fəaliyyətlərimizdə uğurlar arzulayıram. Argentinanın məşhur tango rəqslərindən ibarət proqram iştirakçıların böyük marağına səbəb oldu. Qonaqlara tanınmış Malbec üzüm növündən hazırlanmış Argentina istehsalı olan yüksək keyfiyyətli şərablar təqdim olundu. Tədbirdə Azərbaycanlı rəssamların Argentina mövzusunda çəkdikləri rəsm əsərlərindən ibarət sərgi nümayiş etdirildi. Sonda qonaqlar ləzzətli Argentina mətbəxindən dadlılar və eyni dərəcədə gözəl mədəni proqramdan həzz aldılar.